Keçən illərin biz tütünçülüklə məşğul olarkən 20 hektar sahədə tütün əkmişdik. Yaxşı məhsul əldə elədik. Baxmayaraq sahəmizdə böyük qasırğa oldu. Qasırğa olmağına baxmayaraq 150 ton tütün təpil verdik. Bir ildə tütünçülüklə məşğul olduq. Tütünçülüyü daha da 3 hektar keçən gün artıq sahədə tütün əkmişik. Tütünümüz də pis deyil. Tütünçülüyün stimullaşdırılması ilə bağlı atılan addımlar fermerlərin bu sahəyə marağının artmasına səbəb olub. Təkcə Balakəndə bu il tütün əkilən sahələrin 528 hektara çatdırılması bunu deməyə əsas verir. Nə qədər ailələr buradan xeyir götürür. Üçüncü qırım gedir, indən sonra harasa bir 4 qırım olar. Cari ildə Balakən rayonunda 528 hektar sahədə tütün əkilmişdir. Hər bir təsərrüfatda gün ərzində 40-50 ailə çalışır. Dövlət tərəfindən subsidiyanın verilməsi, kreditlərin verilməsi fermerləri bu işə daha da ruhlandırır. Son illər fermerlər tütünün ətirli və məhsuldar olan Virginia növünə üstünlük verib. Bu növ tütünün yerli növündən fərqli olaraq qurudulmaq üçün ipə düzülmür. Sahələrdən yığılaraq Yaşalda birbaşa Zaqatalada-dakı müəssisəyə təhvil verilir. Keçən il biz başlamışdıq istehsala, deməli, oktyabr ayının 5-də və biz burada tütün qəbul etmişik, istehsal eləmişik 1500 ton qurud tütün. Tüyül və sudalı belə götürülür ki, bizdə bir 3000 ton deməli, tütün emal olunacaq, belə nəzərdə tutulub. Ona görə də istehsala da biz tez başlamışıq, avqust ayının 3-dən başlamışıq. Gündəlik istehsal 7-8 tondur, lakin gələcəkdə bu artacaq, təbii ki, 12-15 tona çatacaq. Müəssisənin illik emal gücü 3300-3600 tondur. Zavodda ümumilikdə 60-dan çox işçi daimi işlə təmin olunub. Burada qurudulan məhsul yerli bazarlarla yanaşı Rusiya, Belarusiya, Ukrayna və Gürcüstan Respublikasına da ixrac edilir. Yaxın vaxtlarda məhsulun ixracı üçün başqa ölkələrlə də müqavilələrin bağlanması planlaşdırılır. Kənd təsərrüfatı Nazirliyi olaraq biz məhsul istehsalçılarının, tütünçülərin texniki təminatını, yəni kənd təsərrüfatı texnikalarına olan tələbatını, eyni zamanda aqrokimyəvi maddələrə, pestisidlərə olan tələbatını, seleksiya toxumçuluq işlərini, yəni onların gələcəyə toxumu olan tələbatlarının, agroinformasiya məsləhət xidmətinin, bitki mühafizə vasitələrindən səmərəli istifadənin və fitosanitar nəzarət xidmətinin deməli bu işlərini təşkil etməkdə onlara köməklik etməli. Tütünçülüyün inkişafı ilə bağlı təsdiq edilən dövlət proqramında nəzərdə tutulub ki, 2021-ci ildə tütünün əkin sahəsi 6000 hektara çatdırılsın. Hər hektardan 20 sentner məhsul götürülsün və istehsalın həcmi 12000 tona yüksəlsin. Sevda Rəsulqızı, Vüsali Cərçiyeva, Bəşir Rəhimov, Balakən.